21 dekabr hələ uzun illər insanların yaddaşından silinməyəcək. Mayalıların 21 dekabr uydurması bir çox insanları tələyə saldı. Dünyanın bir çox ölkələrində olduğu kimi, ölkəmizdə də 21 dekabr dünyanın sonudur deyib, azüqə toplayanlar kifayət qədər oldu. Maraqlısı odur ki, bu insanlar 21 dekabr dünyanın sonu olarsa, xilası Şamda görürdülər. Parafin qurtuluşun simvoluna çevrilmişdi. Artıq 21 dekabr arxada qaldı. Şam alanlar Şamları neyləyək barədə heç narahat olmasınlar. Bir neçə il Şama pul xərcləməzlər. Din xadimlərinin sözlərinə görə, Mayalıların qədim sivilizasiyası bəşəriyyət tarixində özünə məxsus izlər qoysa da, müsəlmanlar yalnız Allaha və müqəddəs Qurana inanırlar. Bu ki, inamsızlıq, əqidəsizlik var. O ki, insanlar, məsələn, ibadət itaatdan uzaqdılar. Bu adamlar qorxuya düşüblər. Onlar, məsələn, o qorxu da ona görədir ki, onlar o qədər günahlar eləyiblər. İndi ölməkdən də qorxurlar. Deyirlər ki, məsələn, ölməyək, bir başqa yerə qaçıb gedək, bəlkə də başqa planet yarandı, Mars yarandı, falan oldu, ora bizi çəkdilər. Bu da mümkün deyil. Bir gün yaranan, bir gündə ölməyə doğru gedəcək. Bunlar hamısı dinsizlikdən, əqidəsizlikdən, imanın zəifliyindən meydana gələn şeylərdir. Həyat davam edir, Allah bizi yaradı və bizə vəd olunan günlər də nə vaxt Allah istəsə, o vaxt olacaq. Onun əlamətləri hələ yoxdur. 21 dekabr cümə gününə təsadüf elədi. Siz bilirsiniz ki, bir neçə məscidlərdə cümə namazı artıq bəlkə də 2 ilə yaxındır cümə namazıdır. Yəni, cümə namazı cəmaat namazından tam fərqli bir namazdır. Eyni zamanda bir neçə məscidlərdə də bu izdiham artıq yaşandı və göründü. Və o cümlədən İçəri Şəhər cümə məscidində də 21 dekabrla bağlı mən deyərdim ki, yox. Çünki keçən cümə necə idisə, 21 dekabrda da eyni insanların gəlişi, eyni insanların toplantısı və eyni insanların çöhrəsində o sevinc, o belə deyək, dünyaya baxış var idi. Nə idi bunun kökü və səbəbi? Bunun kökü və səbəbi bunun ibarətdir ki, yəni fərqli baxışlar var. Yəni namaz qılan, ibadət eləyən inanclı insanlar və inanclı insanlar olmayanların konkret olaraq fərqli baxışları var. Yəni, ən azı bura gələn toplumun, dəstənin çoxu cavanlar idi əksəri. Və bu baxımdan da bura gələn insanların çoxu eyni zamanda namaz qılan inanclı insanlar idi. Və bunların özünə ki, mən bir neçə gün öncə dedim ki, qiyamət 21 dekabrla bağlı və çoxları deyirdi ki, və biz buna adi baxırıq. Çünki əgər ölmüş olsaq da belə, dünyanın sonudursa belə, biz heç bir şey itirmirik. Yəni, əgər bizdən ilk öləndən sonra qiyamətdə sorğu, namaz, yaxşı əməllərdən, hesabımızın yaxşı olmasından əgər Allah təala sual edəcəksə, təbii ki, sual olunacaq qiyamətdə və biz bunların hamısını artıq bu dünyada eləmişik. 21-i saat 10-a qədər elə bir sakitlik idi. Gəlirdilər ara bir, sonra gün ortadan cəmaat axını başladı. Onlar hamı sevinirdi ki, bu təbii fəlakətdən qurtardıq. Əlbəttə ki, həyəcanlıydılar. Biz sakit idik, çünki qurbanım Allaha həm televizorda göstərilirdi, dini alimlərimiz danışırdı ki, belə bir şey yoxdur, olmayacaq. Quranda belə bir hadisə yoxdur. Dünyanın axırına baxsa olacaq, onu Allah bilir, onu heç kəs deyə bilməz. Ölüm iki göz qaş arasındadır. Onu heç kəs deyə bilməz ki, nə vaxt olacaq. Amma biz sakit idik. Hamımız, ailəmiz də sakit idi. Gələnlər də sakit gəlirdi. 21-i cəmaat hamı sevinirdi. Hamı ağı üçün yasını oxudururdu. Gəlib ziyarət edib gedirdilər. Azalmaq müşahidə olmamışdı xanım. Çox almaq mən çox gördüm. Yəni, cəmaat da oradan da gəlmişdi. Bir söz deyə bilərəm qısa şəkildə ki, Allaha imanı, iman gətirən, Allaha inanan insanların, yəni bu mayaların ki, nə bilim, dedikləri sözə inam gətirməmələri heç düzgün bir şey deyildi. Yəni bu kainatı, dünyanı yaradan Allahdırsa, qeyb aləminin də sahibi odur. Yəni bir kəlmədə Allahın əlində olan bir işdir. Buna heç bir məndəsi bunu deyə bilməzdi. Dünyanın axırıdır, ya nə bilim, nədirsə axirətdir. İnşallah ki, bizlər, imanlı şəxslər, İmam Zaman ağamızın zühurunu gözləyirik və bunu birbaşa Allahla əlaqələndiririk. Yəni, Allahın əlində olan bir işdir bu.